27-də Bakının Maşın bazarında axtarışda olan şəxsin özünü qumbara ilə partlatması nəticəsində xəsarət alan polis əməkdaşlarından biri vəfat edib. Narkotiklərin qanunsuz dövriyyəsinə görə axtarışda olan 1982-ci il təvəllüdlü Müseyib Ələsgərov polislərin onu saxlaması üçün keçirdiyi əməliyyat zamanı özünü partlatmışdı. Həmin vaxt 4 polis əməkdaşı xəsarət almışdı. Həmin polislərdən biri Səbail rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməliyyat müvəkkili polis kapitanı Elçin Səfərov bugün xəstəxanada vəfat edib. O, hadisə zamanı bədənin müxtəlif nahiyələrindən qəlpə xəsarət almışdı. Elçin Səfərov Bakı 1 saylı İstintaq Təcridxanasının keçmiş rəisi Rəşid Səfərovun oğludur. Səfərov 2017-ci ildə bu vəzifədən çıxarılaraq Penitensiyar Xidmətin Tərbiyə İşinin Təşkili İdarəsinin rəis müavini vəzifəsinə təyin olunmuşdu.